məhsulu kimi olub, bu pomidor pişib qalıb da. Bərbad haldadır. Bir aya yaxındır ki, Xaçmaz rayonunda pomidor yığımına başlanılıb və hazırda da yığım davam edir. Lakin cari ildə həm məhsuldarlıq, həmsinin məhsulun satış qiyməti fermerlərin ürəyincə deyil. Xaçmazlı təsərrüfatçılar bildirir ki, əslində cari ildə məhsuldarlıq yüksək idi. Lakin məhsul yığımına başlamazdan öncə hava şəraitinin isti və küləkli keçməsi yetişməkdə olan məhsula ciddi ziyan vurdu. Belə ki, isti küləyin təsirindən tonlarla məhsul dərilmədən, elə tağdaca xarab oldu. Keçən müsbətən bu ülke məhsulları biraz pisdir, zəifdir. Ona görə ki, külək sahələri yandırıb. Bir hektardan 30 ton olmalıydı, ancaq bir ton məhsul almışım. 2-3 ton cəmsi pomidor yığmışam, gəlir yanıb kül olub da burada. Nə qədər gözdürdü? Heç olmasa bir 20 ton, 25 ton, 30 ton bəli məhsul almaq olur. Daha 2 ton, 3 ton yox. Yəni nədir bəli? Alanı yandı. Hamı yanıb da qardaşı, çəkin baxın da. Yanıb da bütün sahələr də. Fermerləri narahat edən digər bir məqam isə məhsulun qiyməti ilə bağlıdır. Belə ki, hazırda pomidorun 1 kiloqramı 20-25 qəpiyə satılır. Bu isə onları qane etmir. İlk yığımda az-az yoxdur pomidoru. Onda biraz qiymət var idi, baha idi. Demək olar ki, 25-30 kilolu yeşiyi biz 25 manata, 20 manata, 15 manata sata bilirdik. İndi isə bu məhsulun cırcırama vaxtında küləklər bütün sahələri qup-quru qurutdu. İndi isə yığdığımız məhsul 7 manata, 8 manata yeşiyi, 25-30 kiloluq yeşiklər 7 manata, 8 manata. Bu da ki, maya dəyərini ödəmirdi. Təsərrüfat sahibləri hesab edir ki, qiymətin aşağı olması rayonda cəmi bir emal müəssisəsinin fəaliyyət göstərməsi ilə əlaqədardır. Onların sözlərinə görə, daha çox məhsul qəbul edən müəssisə yaradılarsa, bu həm qiymətə, həm də pomidor əkininə marağı artırar. Xaçmaz Dövlət Aqrar İnkişaf Mərkəzindən də bildirildi ki, rayonda tərəvəz qəbulu müəssisəsinə ehtiyac var. Bununla bağlı müvafiq dövlət qurumlarına təklif göndərilib. Rayonumuzda minimum 50 min tonluq meyvə tərəvəz emalı müəssisəsinə ehtiyacı vardır. Bu məsələ həllini taparsa, bizim fermerlər üçün, məhsul istehsalçılar üçün həmi meyvəçilik üzrə, həmi tərəvəzçilik üzrə çox yaxşı olar. Meyvə tərəvəzin emalı, o cümlədən fermerlər tərəfindən məhsulların verilməsi, bu bütün işlərə təkan verər. Rayonumuzun iqtisadiyyatına da böyük kömək olar, rayonumuzun iqtisadiyyatına böyük töhfə olar. Təkliflər hazırlanıb, göndərilir? Təkliflər tərəfimizdən, mərkəzi icra hakimiyyət orqanlarının bir yerdə, adiyyatı üzrə Nazirlər Kabinetinə, İqtisadi Nazirliyinə göndərilmişdir. Qeyd edək ki, bu il Xaçmaz rayonunda 4040 hektar sahədə tərəvəz əkilib. Bu sahələrin 2003 hektarını pomidor təşkil edir. Cari ildə məhsuldarlığın 60 min tondan yüksək olacağı proqnozlaşdırılır.